Vətən müharibəsinin qəhrəman iştirakçılarından biri Mayor Elnur Quliyev. Hələ uşaqlıqdan doğma Füzulinin, şəhid olan əmisinin qisasını almaq arzusu ilə böyüyüb hərbçi oldu. 17 il vətəninə hərbi xidmət edərək mayor rütbəsinə, hərbi hissə komandirinin müavini vəzifəsinə dək yüksəldi. Valideynləri deyir, Qarabağın, doğulduğu Füzuli rayonunun düşmən tapdağında qalması onu bir hərbçi kimi çox narahat edirdi. Odur ki, müharibənin başlaması Elnurun da düşməndən qisas almaq arzusunu reallaşdırıb. Füzulidə döyüş yolu keçən mayor Elnur Quliyev ön sıralarda şücayətlə vuruşaraq yüzlərlə ermənini, düşmən texnikalarını məhv edib. Əskərlərinə hər zaman xüsusi qayğı ilə yanaşan mayor son vəzifəsini də onları xilas etməkdə görür. İlanlı dağ deyirlər, İlanlı dağın ətəklərində şəhid olub. Elnur orada əskərləri mühasirəyə düşmüşmüş. Komandir Elnur müddətdən əlavə xidmətdə olan 4 yoldaşı ilə bir yerdə keçib erməni səngərini alıblar. Orada öz yoldaşlarını mühasirədən çıxardıblar. Orada qanlı döyüş gedir. Şükür bu günə, Allah şəhidlərimizə rəhmət eləsin. Elnurcinin qanı yerdə qalınmadı, torpaqlarımız azad olundu. Əskərlərinə qarşı oğul o qədər can yandırırdı ki, hətta son günlər, sentyabr ayın 20-si, 20 dənə əskərə ad günü keçirdi. Əskər yeməyin bəzən yeməyəndə çox narahat olurdu. Özü gedib əlavə nəsə bir şey alıb gətirirdi ki, bir də mədəsi xəst olar. Axı onun yanında anası yoxdur. Mən Elnurla fəxr edirəm ki, birinci növbədə Elnur arxada qaçıb gizlənməyib, torpağı azad eləmək üçün qəhrəmancasına canın vətən uğrunda sipər çəkərək şəhid olub. Şükür Allahın bu günü nədə ki, qanı yerdə qalmadı, bütün torpaqlarımız azad oldu. Təşəkkür edirəm ordumuzun əskərlərinə də, Ali Baş Komandana da. Həyat yoldaşı deyir, Elnur bu yolda şəhidliyə yüksələcəyini bilirdi. Doğmalarına özünün növbəti rütbəsinin də şəhidliyi olacağını demişdi. Sentyabrın 25-i günüsü gedəndə mən ona sual verdim ki, Elnur necə olacaqdı? Yəni, xahiş edirəm, özü qoru, arxada qal. Dedi ki, yox, mən o papağı başıma qoya bilmərəm. Mən getməliyəm, mən yəni zampalitəm düzdür, ancaq ki, mən onu eləyə bilmərəm də. Hamı kimi mən də, bir nəfər kimi əlimə silah alıb getməliyəm. Sən deyil, bilirsən ki, hərbiçi yoldaşsın. Ona görə hər şey hazır olmalısın. Mən elə bilirdim ki, Elnur şəhid olacaq. Yoldaşların ad günü idi. Qardaşım Elnura qayıtdılar ki, Elnur, kapitan aldım, mayor oldum. Kapitan aldın, zampalit oldun. Mayor aldın, nə olasın? İndi də mayor almışsan, nə olasın? Qardaşım qayıtdı, dedi ki, mən şəhid olacam. Döyüş başlayan bir gündən Elnuru təxriyə komandir təyin eləmişdilər. Elnur orada qalmadı. Elnur əlində silah götürərək döyüşü seçdi, şəhid olmağı seçdi. Elnur Quliyevi tanıyan hər kəs, yaxın dost qohumları onun haqqında fəxirlə danışır. Artıq onu tanımayanların, bütün azərbaycanlıların fəxridir milli qəhrəmanımız. Biz Elnurla, bütün şəhidlərlə fəxr edirik. Allah onlara rəhmət eləsin. Bunlar Ali Baş Komandanın iradəsi ilə, onun cəsarəti ilə bizim Azərbaycan torpaqlarını 200 illik demək olar əsarətdən qutardılar. Deyərdim ki, sən oxuyub həkim olarsan, müəllim olarsan, deyirdi, yox day, mən hərbiçi olacam, əmimin, bütün şəhidlərimizin hamısının qisasını alacam. Elnur da elə dediyi kimi oldu. Bütün şəhidlərə Allah rəhmət eləsin. Onun da vətənə əmanəti var, 2 övladı. Şəhid atalarının şərəfli adı ilə qürur duyacaq oğlu və qızı. Məqsədinə çatdın, cənab mayor. Yeni rütbən, yeni zirvən, şəhadətin mübarək.